Külli miqdarda dələduzluq etməkdə təqsirləndirilən Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Xidmətinin Şirvan Şəhər Əlillərin Bərpa Mərkəzinin sabiq baş həkimi Könül Abbasovaya hökm oxunub və o 9 il 6 ay müddətinə azadlıqdan məhrum edilib. Yeniyavaz.com reporta istinadla xəbər verir ki, bu barədə hökm Bakı Ağır Cinayətlər Məhkəməsinin hakimi Azad Məcidovun sədirliyi ilə keçirilən prosesdə elan edilib. Qeyd edək ki, Könül Abbasova Şirvan Şəhər Əlillərin Bərpa Mərkəzinin baş həkimi vəzifəsində işlədiyi dövrdə vəzifə səlahiyyətindən sui-istifadə edib ayrı-ayrı vaxtlarda ümumilikdə 10 şəxsdən müxtəlif məbləğlərdə olmaqla cəmi 16 min manat məbləğində pul vəsaitini rüşvət qismində alaraq həmin şəxsləri mərkəzdə müxtəlif vəzifələrə işə götürüb. Həmçinin Könül Abbasova baş həkim işlədiyi müddət ərzində Şirvan Şəhər Əlillərin Bərpa Mərkəzində müxtəlif vəzifələrdə işləmiş 26 nəfər işçidən hədə-qorxu tətbiq etməklə məcburi qaydada onlara müvafiq bayramlarla əlaqədar mükafat qismində təyin edilib ödənilən cəmi 4593 manat məbləğində bayram pullarını xidməti vəzifəsinin icrası ilə əlaqədar edəcəyi hərəkətə görə rüşvət qismində qanunsuz olaraq tələb edib alıb. Bununla yanaşı Könül Abbasova baş həkim işlədiyi müddət ərzində mərkəz əməkdaşlarından bir nəfər işçinin 4 aylıq, cəmi 602 manat pulunu da onun bülletinə çıxmasına, şərait yaradılmasına görə qanunsuz olaraq rüşvət qismində tələb edib alıb. Ona qarşı Cinayət Məcəlləsinin 178.3.2-ci maddələri üzrə ittiham olunur.